yüzümüzde bir vatan sevgisi korkutmuyor. Ölümün böylesi nasip olsun. Azərbaycan Silahlı Qüvvələrinin kişi giziri, Vətən müharibəsinin şəhidi Devran Ayıbov 1993-cü il noyabrın 30-da Bərdə şəhərində anadan olmuşdur. Devran Ayıbov 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Cəbrayılın azadlığı uğrunda gedən döyüşlərdə döyüşmüş, oktyabrın 8-də Cəbrayıl döyüşləri zamanı şəhidlik zirvəsinə yüksələrək Bərdə şəhərinin Şəhidlər xiyabanında dəfn olunmuşdur. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısına qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15-12 ay 2020-ci il tarixli sərəncamına əsasən Devran Ayıbov ölümündən sonra vətən uğrunda medalı ilə təltif edildi. Azərbaycanın Cəbrayıl rayonunun işğaldan azad olunması uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidliyi və şücayəti nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 24-12 ay 2020-ci il tarixli sərəncamına əsasən Devran Ayıbov ölümündən sonra Cəbrayılın azad olunmasına görə medalı ilə təltif edildi. Azərbaycanın Kəlbəcər rayonunun işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidliyi və şücayəti nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 29-12 ay 2020-ci il tarixli sərəncamına əsasən Devran Ayıbov ölümündən sonra Kəlbəcərin azad olunmasına görə medalı ilə təltif edildi. Azərbaycan ərazilərinin işğaldan azad olunması zamanı döyüş tapşırıqlarının və xidməti vəzifələrini yerinə yetirən zaman fərqləndiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 30-12 ay 2020-ci il tarixli sərəncamına əsasən Devran Ayıbov ölümündən sonra hərbi xidmətlərə görə medalı ilə təltif edildi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlər ölməz, vətən bölünməz. Bir zəfər bizimdir, lazımsa qandan candan keçərik. İki anam var, biri vətəndir. Biz Türkük, düşmənə yenilmərik.